Vətən. Vətən nədir? Kimsə mənə bəzən belə sual verir. Vətən dinim, imanımdır. Xoş sabaha gümanımdır. Vətən andım, səadətim, tükənməyən, heç bitməyən məhəbbətim. Vətən ana qucağının istisidir. Vətən ata ocağının tüstüsüdür. Vətən yoxsa mən də yoxam yer üzündə. Vətənimi axtarıram mən özümdə. Gündə min yol ölsəm belə mən vətən üçün of demərəm, fəda olsun ona ömrüm. Dostum, dostum, vətən nakamları ağuşuna alan deyil. Vətənini qorumasan o sənin üçün qalan deyil. Vətən haqqı sevənlərin ocağıdır. Vətən mərdlər beşiyidir, yatağıdır. Vətən sizə vətən sözü yad olacaq. Vətənsiz üçün nə yurdular, nə də ocaq. Kimsə bugün qorumasa vətənini, ona fəda eləməsə öz qəlbini, inan onda o da yəqin vətənsizdir. Demək o heç yaşamayır, bədənsizdir. Vətən andım, din imanım, səadətim. Vətən ülvi məhəbbətim, rəşadətim. Vətənimi inşallah mən də azad görəcəyəm. Düşmənlərin ayağını torpağımdan kəsəcəyəm. Vətənimi bölənləri böləcəyəm. Vətənsizsəm, yaşamaram, öləcəyəm. Vətənsizsəm, yaşamaram, öləcəyəm.